Bu indi kakroda, əd bir sualdır. Buna aid bir video var, səfələmirəmisə görə YouTube kanalımda. Bu YouTube kanalı demişəm, kanala abunə olmağı unutmayın ki, videoların sayı artsın, yoxsa mən dərvas qalmır və videoların sayı az olur. Keçə suala. Eee, deməli bu kakroda nə nədən söhbət gedir? Bax, burada burada duran ədədlər, bunların cəmi, burada duran ədədlərin cəmi nə olar? Kakroda. Deməli 24, 11, 35, 45 buradsa, 45 də bura olmalıdı. Onda avtomatik A üçün A bərabərdir. E, Deməli 12 ilə 23, 35 A-ya düşür 10. Burdan bu A-nı yox etdiyi elədi yol. 10. 10. İndi bu e, burada cümlələr yaz. Bak, kəkorun sütun yazsətürdə olan ağ rəngli nə bilmən, nə bilmən. Yəni o demək istəyir ki, bu ağ olan yellər var, bax bu ağ olan yellər. Həmçinin sətir üzrədir. Bu, üzrə. bu həmçinin sətir üzrə cəmləri e, yuxarıda üçbucağın içində yazılıb də e, sol tərəfdə. Cəmləri. Və blokdakı ədədlər bir rəqəmdir. Yəni bir rəqəm hansıdır? 1-dən 9-a qədər. Bir rəqəm blokdakı blok nə deməkdir? Yəc cədvəldəki demir, ümumi bu cədvəlin içində demir. Blok yəni həm bu sütundakı, yəni məsələn bura 1 yazmışamsa, bura 1 yaza bilmərəm. Blok o deməkdir. Həmçinin bura 2 yazmışamsa, bu sətirdə 2 yaza bilmərəm bura. Blok o deməkdir. İndi təkrarlanmamalıdır və sıfır deyir yoxdur özüydir. Yəni 1-dən 9-a qədər sıfır deyir yoxdur. İndi Baxırıq bura. Ən e, böyüyü hansıdır? 24, 20. Bax burada 24-dür, burada da 23-dür. Bunun ortağı hardadır? Burada birləşir. Bura mən yazacağam 9. Qoşulmasan başa düşsün. Bu elə boşluğa e, cəməl düşür 15. Çünki 15 + 9 gəldə 24-dür. Sətir üzə 24 yəmadızam. 15. İndi onun mən 15-i mən yazaram 7-nə 8 kimi. 7-ni bura yazaram, 8-i bura yazaram. 8-i 12 özüm verdim ki, 12 biraz çoxdur ona görə. Sonra nəyin yaram? Ə, sonra 23-ün 9-a baxsam. 23-dən 9 çıxanda qalır, deməli 14. 14-ü biz necə yaza bilərik? 8-dən artıq istifadə eləmişik. Ə 6 ilə 8-dən istifadə edə bilərik də. A, yox, təkrarlanmamalıdır. Sətirə düz. 6 ilə 8 də elə bax. 6-nı bura yazaram, 8-i bura yazaram. Ee, baxmayaraq, dey yenə deyirəm, cədvəldə 8 yarandı, amma eyni blokda 8 olmadı. Yen yəni, 8-i istifadə edə bilərik 2 dəfə. Cədvəlin içində istifadə edə bilər. Blokda olmaz. Aha. Deməli e, 8-i ora yazdıqsa sonra nə edə bilərik? 6 yazmışıq bura. Bir dəqiqə 8 ilə 6 ora olmaz. Çünki 2 8-ə gəlir və 10-a da 2 düşür alınmır. Və 0 yoxdur axı ona görə. Onda 6 nə 8-dən başqa 7 gəlin belə yazaq da 1 bura e, 2 bura yazaq 1 bura avtomatik 2 də 10 eləsin bunun 9-u qalıb 9-u qalıb bura 1 yazsaq 3 8 bura düşəcək onda 6 bura düşəcək indi düz gəlir 3 də bura yazsaq dübəldə cədvəlimiz də oldu və yoxlaya bilərsiz 1 3 6 10 eləyir 2 7 8 hamısı ödürür onda bizə e, soruşdular nə idi en üstünə 50 gəlirik yəni 2-nin üstünə 8-i gəlirik eləyir Yəni dünən cavab B bəndidir.